Neçə dildə sərbəst danışırsınız və bu dilləri öyrənmək sizə çətin olmadı mı? Ümumiyyətlə, bu sual mənə tez-tez verirlər. Yəni, hələ 6-cı sinifdə mən müəyyənləşdirmişdim ki, xarici dilləri öyrənəcəm. Orta məktəbdə fransız dili ilə başladıq, fransız dilini öyrənməyə. İlk öyrəndiyim xarici dil fransız dili olub. Sonra ispan dilini universitetdə başladıq öyrənməyə, ondan sonra yerdə qalan dilləri isə, yəni demək olar ki, özüm sərbəst öyrənmişəm. Bura Portuqal dilini də əlavə eləmək olar, İngilis dilini də əlavə eləmək olar. Ondan sonra biraz İtalyanca da, yəni çox yüksək səviyyədə olmasa da, yəni İtalyan dilində də yəni fikirlərimi anlada bilirəm. Yəni bura Rusçanı, Türkçəni, yəni onda Talış dilini də əlavə eləyə bilərəm. Yəni hələ planda ola bilər ki, bu dillərə başqa dillər də əlavə olunsun. Həm belə elə bir öyrənməkdə elə bir problem olmayıb. Əsasən öyrəndiyim dillər roman dilləri qrupuna daxil olan dillərdir deyənə, yəni elə bir çətinlik olmayıb. Ümumilikdə götürəndə 7-8 dildə sərbəst danışırsınız və bu belə deyək, iş axtarmaqda, iş tapmaqda sizə hər hansı bir üstünlüklər qazandırır mı? Mənə elə gəlir ki, yəni mənim heç bir yəni işlə, iş axtarmaqla bağlı problem yaranmayıb. Yəni bu günə qədər elə işlə bağlı çətinlik olmayıb. Düşünürəm ki, yəni 5-6 dildə danışa bilən insan yəni iş tapmaqda problem yaşayırsa, çətinlik çəkirsə, mənə elə gəlir ki, bu onun öz problemidir. Yəni, bəlkə də yanılıram, amma mənim elə problemim olmayıb yəni iş axtarmaqla bağlı. 5-6 dildə və artıq ondan çox sayda dil bilən insanlar biz kursu təqdim edirik. Onlar deyə bir yer üzündə bir kursu bir dil yaradılsın və bütün insanlar bu dildə danışsın və beləcə bir-birinə anlaşma daha rahat olsun. Belə bir şey mümkündür mü? Yox, maraqlı sualdır. Ümumiyyətlə, 19-cu əsrdə, səhv eləmirəmsə, 19-cu əsrdə Yahudi əsrli Polşa lingvisti vardı. Ludwig Zamenhof adında. Yəni onun da belə bir istəyi vardı ki, yəni bütün dünya insanları üçün ümumi bir dil yaratsın və bütün dünya insanları həmin dildə ünsiyyət qursunlar. Həmin dil Esperanto adlanırdı. Yəni Wikipediyaya baxdıqda, yəni həmin dili, həmin yəni qıraqdakı dillər sırasında da görmək olur. Amma çox təəssüf ki, həmin lingvistin, Zamenhof'un planları baş tutmadı, yəni istəyinə nail ola bilmədi. Yəni, o arzu olaraq da qaldı. Amma maraqlı olardı, yəni müəyyən vaxt dünyada, Avropada dominant dillər sırasında fransız dili idi. Sonra fransız dilini görür ki, ingilis dili sıxışdırıb, demək olar ki, bütün dünya ingilisində danışır. Yəni gələcəkdə yəni ingilis dilini sıxışdıra biləcək dilin ispan dili olduğu deyilir. Yəni bunu da yaşayaraq görərik. Bu zamanla dillərin üstünlüyü qazandığı dövrlər haqqında danışdınız. Ümumiyyətlə necə düşünürsünüz? Hansı dilimiz, sizin bildiyiniz dillər hansı daha sırf uğur qazandı, üstünlüyü qazandı? Yəni, necə deyim, ingilis dilini bilmək mütləqdir, yəni onu, yəni dünyanı gəzmək istəyirsənsə, yəni ingilis dilini bilməyi həqiqətən çox vacibdir, həm də çox kömək edir insana. Yəni bir də əlavə, həqiqətən yəni ispan dilini bilmək də o daha əlavə üstünlüyüdür. Yəni dünyada 20-dən çox ölkədə rəsmi dildir, 500 milyona yaxın insanın danışdığı doğma dildir. Ona görə, yəni, ispan dilini deyərdim.